Salam, hər vaxtınız xeyir olsun əziz basketbol əməkdaşları. Basketbol verilişi efirdədir və yenə də maraqlı mövzularımız və maraqlı qonaqlarımız var və bildiyiniz kimi Azərbaycan çempionatında artıq 5-ci turun oyunları keçirildi. Həmçinin NBA-də artıq 4-cü həftə geridə qalıb. Eləcə də Avroliqada 7-ci tura yekun vuruldu və bütün turnirlərdə maraqlı nəticələr qeyd alındı. Bugün də qeyd etdiyim kimi maraqlı qonaqlarımız var. Ənənəyə sadiq olaraq daha bir Amerikalı basketbolçu bugün studiyamızın qonağı olacaq. Qeydim ki, bu dəfə qonağımız NTD komandasının Amerikalı oyuncusu Quinton Campbell-dir. Welcome, Quinton. Thank you. Və onunla bərabər Azərbaycan Basketbol Federasiyasının mətbuat katibi Sənan Əliyev və eləcə də həm basketbol mütəxəssisi deyə bilərik ona, həm də tərcümə də bizə daima kömək eləyən və köməyini əsirgəməyən Ruslan Qurbanov da bugün studiyamızdadır. Sənə də salamlayıram. Salam, salam. Başlayaq qonağımızdan. Yəni, ənənəvi suallar olacaq. Təklif kimdən gəldi, necə gəldi və daha əvvəlki karyerası yəni necə davam edirdi, hansı ümidlə gəlib Azərbaycana, bu barədə məlumat versə, əvvəlcə daha yaxşı olar. Quinton, first of all, welcome to our country. Thank you. We wanna ask you who the first called to you, who was the first man who invite you to our play in our league. You play in Lithuania, you know. Mm. And how it's happened? Where you played before your former team? The last place I was before I came here was Malta. I played for DePiro. Before that, I went to Cyprus, and I was in Australia for 2 seasons. And I played in Lithuania. Malta Donyup, Australia Donyup, Cyprus Donyup. You played in different countries. Yeah, and I found out about Azerbaijan through my teammate, William. William? His agent. They were looking for another guy after they signed William. And he knew I was free and looking for a team. And so he got his agent to call me. We got in contact with each other, and that's how I found out. Burada oynayan dostu William məlumat vermişdi ki, bəs oyuncu axtarılır. Mən də boş oldum, bəli, boş olduğum üçün mən də razılığımı verdim oynamağa. Və bir çox yerdə oynayıb, amma gülməli bir şeydir, New York şəhərində olmayıb. You never have been in New York? No. Ona görə kim ki New York'da olmayıb, belə deyib istəmiyim. Mən qardaş orada olmayıb. No, it's too crazy for me. I want to go one day, but yeah, I haven't been yet. Bir gün qismət olar. İnşallah bir gün qismət olar. Çox təəssüf ki, son oyunda NTD komandası, yəni onun üçün çox təəssüf olsun ki, məğlub oldu. Sabah komandasına məğlub, hazır ki, liderdir sabah. Və Azərbaycandakı çempionatın, düzdür, elə də çox tur keçirilməyib, cəmi 5 tur keçirilib. Yəni, təəssüratları necədir Azərbaycan çempionatı? Ona rahat mı gəlir oynamaq, yoxsa çətindirmi? Buradakı rəqabət haqqında nə deyə bilər? Hansı komandaya qarşı daha çox çətinlik çəkib? Bu barədə məlumat versin, zəhmət olsun. Quentin, you take a first lose from Sabah. At last game. Yeah. What do you think about the level of our league? Or quality. Quality team? It's good. It's pretty good. It's getting better every game, I feel like. I feel like over the next couple of years, it's definitely going to be a top league. It's, like I said, it's growing. The competition's there every time. I feel like every game we have to show up and compete. Yes. So it's not like it's just going to be like a cakewalk. Like you're just going to walk in and do what you want and win. You actually have to compete and show you can play basketball. So I think it's a pretty good level, and like I said, the next couple of years is definitely going to be one of the top. Növbəti illərdə də düşünürəm ki, bundan da çətin olacaq. Bizim özümüz də Sənanla oyunlara gedirik, oyunlara baxırıq. Valla sanki NBA-in oyunlarına baxırıq. O qədər rəqabət bərabər şəkildə gedir ki, hesablar çox yaxındır və ən son dəqiqələrdə həll olunur. Ən son saniyələrdə həll olunur oyun. Hətta tantorların birində 2 overtime oldu. Bəli, bəli. Kim az səhv elədi, o da oldu. Onların komandası var. Xırdalan, AAA, and NTD. Double overtime. Yeah. Double overtime. NTD komandası qalib gəldi həmin görüşdə. Ruslan düz dedi, Tərlan, həqiqətən də mən də qoşulurum sözlərinə. NBA və müqayisədə, yəni ona görə müqayisə elədik. Yəni son toplara kimi oyun gedir. Hansı ki çempionatlar var ki, məsəl üçün, İspanya çempionatı, Türkiyə çempionatı, Fənərbahçı, hansısa komanda oynasa, bəli, 40 xallıq, 20 xallıq, 15 xallıq fərq olur. Yəni, oyunun heç axırını izləməyə maraq olmur. Hansısa klaç
dəqiqələr var. Amma bizim çempionatda mənə də doğrudan maraqlı gəlir. Mən də belə gözləmirdim ki, yəni bir federasiya nümayəndəsi olaraq ki, bu çempionatın oyunlar axırına qədər davam edəsin. Çox maraqlı. Son saniyələrə kimi, dəqiqələrə kimi davam edəsin. Şəki Zirvastara həmin Astara ilə məğlub oldu. Son çempiondur da, bəli. Astara 2019-cu pandemiyadan əvvəl. Amma orada son çox dəyişikliklər olub. Dəyişikliklər, sən yaxşı dedin, dəyişikliklər çox olub. İndi o həmin vaxt 2 Amerikalı var idi ümumi liqada. İndi demək olar ki, hər komandada ən azı 3-4 Amerikalı. NTD-nin özündə 4 Amerikalı var. Amma bizim legionerlər var, yeni gələnlər, hansı ki Astarada Zaur Paşayevin oyununu qeyd elədi ki, çox yaxşı oynayır. Yanımızda oturmuşdu. Nikola Şekic, bəli. Fikir verdi oyuna. Zaur zədəli olmasına baxmayaraq yaxşı xal attı. Səfirəmsə 16 yoxsa 18-dir. Sonra mən baxdım. Bəli, bəli, bəli. Triple double elədi. Triple double elədi Zaur. Yəni Zaur zədəsinə baxmayaraq Zaur yaxşı oyun göstərdi, amma təəssüflər olsun ki, yenə klass momentdə, tələn son momentdə oyunu Şəki apardı. Yeni gəlmişkən Şəki komandası da zirvə komandasına qalib. Həmin maçda Delvin Huff 37 xal topladı və 4 məhsul ötürmə ilə fərqlədi. Deyəsən Azərbaycanı tərk elədi o. Bəli, ailə problemlərinə görə, bəli, Azərbaycandan indi belə özü qərar verdi. Və bu ona baxmayaraq Şəki komandasına yenə də yaxşı oyunçular var komandanın heyətində. Hətta yeni oyunçu da qoşulur. Serbiyadan oyunçu cəlb olundu komandaya. Nikola Şekic adında oyunçudur. 2 metr 18 santimetr boyu var və inanılmaz fiziki göstəricilərə malikdir həmin oyunçu. İndi Şəki komandasına biz qarşıdakı turlarda o da bir 7 il Amerikada. Yəni 7 il Amerikada yaşayıb oynayıb. Və Şəki komandasında işlər qaydasındadır. Ardıcıl 2 qələbə Neft üzərində, daha sonra Zirvastar üzərində və indi Şəki komandasının yerli oyunçularını qeyd eləmək istəyirəm. 18 yaşlı cavan oyunçular var. Məhəmməd Sadıqov var. Məhəmməd Sadıqov son klass momentində həm boyuna mən diqqət edim, hündür boydu. Əllərini açaraq bu üçlü atışına mane oldu. Sıfır nömrəli oyunçuları açsaq. Mane oldu və onun səbəbi ilə də Şəki komandası qalib gəldi. Bəli, mükəmməl bəli. Oyun göstərdi. Bu düzdür, ustam. Rəşad Kuş, Quickshank 21 xal 3 məhsulda ötürmək ilə fərqlənib həmin oyunda. Amma bəli. Həmin o axırıncı, sonuncu atışı Ruslan da qeyd elədiyi kimi Məhəmməd Sadıqov Şəki komandasının azərbaycanlı basketbolçusu, 18 yaşı var onun, 2 metr 6 santimetr səfərimsə boyu var, əla blok edə bildi həqiqətən də. Quintin ilə davam eləyək. Komandanın perspektivləri haqqında nə düşünür? Yəni, bu komanda çempion olacaq qədər güclüdürmü? Do you believe in your team? Of course, 100%. Yeah. 100% inanıram. And in perspective, what do you think? Playoff. In playoffs? I think we're a really good team. We're young. I think we're the youngest team. But I think we have a chance. I have faith in my guys. We're growing and getting better every day. Our chemistry is growing every day. Those guys show up to work every day. Like, I can't think of a young group of guys that I've played with before that actually show up and want to work and want to get better. They're okay. Like, I've seen Coach get onto a lot of them before, like, and I've seen a lot of guys, like, back in the day, like, they would break down, but, like, they take it. And they listen and they're coachable. So I have faith in our team. I feel like at the end of the day when it's all said and done. Komandasına 100% inanır. Yeah. Deyir ki, mən bilirsiniz ki, bax danışırdı ki, mən çox yerdə oynamışam, mən çox məşqçi görmüşəm, mən çox komandalarda oyunçu görmüşəm, yəni komanda yoldaşı görmüşəm və bu komanda fərqli oynayır. Yəni demək istəyir ki, mən doğrudan da indi özünü belə deyək də yaxşı yerdə hiss eləyir və inanır ki, çox da yaxşı nəticələrlə bitəcək. Və əlavə eləmək istəyirəm, Tərlan, NTD komandasının baş məşqçisi bildiyiniz kimi 18 komandamızın da baş məşqçisi Tahir Baxşıyev və onun köməkçisi Polad Həsənov həqiqətən də gənc məşqçilərdən sayılır Polad Həsənov da. Həm öz təcrübəsi ilə komandaya kömək eləməyə çalışır, oyunları demək olar ki, izləyir. NBA-yə baxan nadir adamlardan sayılır. Bəli, Azərbaycanda bəli. Çox istəyərdik baxsınlar oyunçularımızla. Bəli, uşaqlar, NBA-yə baxın. Oyunlara baxın. Baxmaq lazımdır, həqiqətən. Baxmaq lazımdır. Görüb götürmək lazımdır. Bəli, izləmək lazımdır. O izləyir, mən onu indi sosial şəbəkələrdən izləyirəm, görürəm öz oyunçularına. Həm hansı ki, məsələn, son Avroliqa oyundan hansısa bir taktikanı izah eləyir, onun üzərində sistemli şəkildə işləyir. Ümumiyyətlə, NTD komandası rəhbərliyi... Çünki basketbolun vətəni Amerikadır. Yəni, istəsən də, istəməsən də, yəni, məktəb oradır. Oradan öyrənmək lazımdır. Və bir də NTD komandasının, Ruslan, prezidentinin adını çəkmək istəyirəm. Bəhram müəllim Abidinov həqiqətən də basketbola bu günə kimi dəstək olur. Nəinki yeni komandaya da, əvvəlki dövrlərdə də çox iş görən bir insandır. Tahir Baxşıyev, Polad Həsənov və Bəhram Abidinov bu işbirliyi komandada həqiqətən də yaxşı abu hava hökm sürür və
Ən əsası ondan ibarətdir ki, komandanın heyətində gənc oyunçular, 18-in üzvləri çoxluq təşkil edir və onların hansı ki 18 komandasında uzun müddət məşq eləmələri, Səid İsmailov olsun, Rəşid Abbasov olsun, Nicat Nəsirov var komandada, Əli Həsənov var, yəni 18-dən bizə tanışdır bu simalar. Yəni onlar yəni gənc nəsil kimi yetişirlər, təcrübə yığırlar və onların yanında Şirzadov qardaşları var, hansı ki əlindən gələn etməyə çalışırlar, çoxuncu oyunda da yaxşı oyun nümayiş etdirə bildilər, lakin bir qədər indi rəqib komanda daha yaxşı müdafiədən oyunu qurdu və onlar məğlub oldular. Bu günə kimi, yəni həmin oyuna kimi məğlubiyyətsiz irəliyirdi. Yəni ümumiyyətlə NTD komandasında mənə həqiqətən də bir federasiya nümayəndəsi olmayaraq, qıraqdan bir azarkeş kimi baxdıqda işlər qaydasında gedir, disiplina komanda da var, nizam-intizam yaxşı səviyyədədir və biz inanırıq ki, bu komanda gələcəkdə də bizi növbəti turlarda, yəni qələbələr gözləyir bu komandadan. Bəs oyunun tempo haqqında nə deyə bilərəm? Daha əvvəl gələn Amerikalı basketbolçular qeyd etdilər ki, yəni NBA, yəni NBA deməyək, tam o Amerika basketbolçuları ilə müqayisədə bir qədər ləng oynayırlar, sanki tep aşağıdır. Amma daha ağıllı oynayırlar. Yəni razıdırmı bu fikirlə? Bunu mən elə bir ki, belə deyək də soruşuram ki, sürətini bizə. Bəli, oyunun sürəti uyğun gəlirmi oradakı tempə? Yəni Amerika ilə Azərbaycan arasında sürət fərqi var. Yəni deyil, oyunun gedişatında sürət fərqi var, temp fərqi var. Daha əvvəlki basketbolçular bunu qeyd etmişlər. Razıdırmı bu fikirlər? Okay, you playing in USA too and in other countries. We want to ask you on how faster are our league games between you know Euro basket and your American style basket is different. Yeah, it's slightly different. I feel like over here, these guys, like, they have more time to play basketball as far as in the States, like, you have it for a season. So, like, you have your off season where you have, like, that break for 4 or 5 months and then you're back to it. And then in that time, you're just trying to cram so much together. You're trying to do so many things. And it just depends. Certain teams play fast over there. Some play slow. It just depends on where you are, what area. But from what I've played, I've kind of played a little bit of both. So in college, I played. We played fast my first year, and then the second year, we kind of slowed a lot of things down to kind of control the game more. And then when I got to Europe, it was a completely different speed. Like I wasn't used to it at first, but as I continue to play, yes. I continue to get used to it. But as far as Azerbaijan, I feel like it's fast, it's pretty quick. These guys pick up things pretty fast. The flow of the game is quick. I like that. But like when you play certain teams, like they know how to slow down the pace because they run their own pace. So I just feel like it's always this in between. Yeah. Yani dediğinden elə bir növ Tərlan da sözünə qüvvət. Yani ki, fərqlidir. Elə Amerikanın özündə və başqa ölkələrdə həsən il boyu oynayırsam, oynamırsam bu çox təsir edir oyunun sürətli getməyinə, komandaların sayına. Sən çox yorulursan mı, yoxsa sən az oynayırsan bir-birlərinlə? O əslində düzgün qeyd elədi ki, Azərbaycanda oyun daha sürətlidir, daha tezdir. Yəni nəinki, məsəl üçün mən deyir, o kollecdə var idi ki, sürətli də oynayırdım, var idi ki, oyunu idarə edirdim, kontrol edirdim. Oyuna görə dəyişir. Amma bizdə də yəni komandalar azdı, amma oyun ona baxmayaraq sürətli gedir və maraqlıdır. İki komandanın adını çəkmək olar ki, demək olar ki, mən liqanın heç bir oyunu qaçırmamışam, arenada izləmişəm. Neftçi və Sabah komandasını çıxmaq şərti ilə digər komandalar templi və sürətli oyuna üstünlük verirlər. Neftçi və onların Sabah müdafiə aşağı olması nə ilə bağlı? Müdafiə sırf onların baş məsələlərindən asılıdır ki, onlar oyunu müdafiədə daha çox üstünlük verirlər. Oyunu müdafiədən qururlar. Onlarda ancaq defense, müdafiə. Ancaq onlar müdafiə oynayırlar. Yəni, axırıncı oyunda da NTD komandası digər oyunlarda daha çox xal toplamışdı. Lakin Sabahla görüşdə hətta comeback də gələ bilərdi onlardan. NTD komandası fərqi də azaltmışdı. Lakin sonradan yenə də Sabah, hətta iki oyuncu Sabahın, Christian Roller və Anthony Patti 5 foulla oyunu tərk etdilər həmin onların axırıncı görüşündə. Lakin Sabah komandası yenə də müdafiədə yaxşı oynaya bildi. Üçlü atışları NTD komandasının zona müdafiəsinə qarşı bilirsiniz ki, yəni bizə baxan mütəxəssislər də bilir ki, zona müdafiəsinə qarşı ən yaxşı taktika üçlü atışları dəqiq yerinə yetirməkdir və NTD komandasının üçlü atışları mən əsasən Şirzaddan gözləyirdim, Elşaddan gözləyirdim üçlü atışları. İndi o qədər də onların oyunu istənilən qədər alınmadı. Düzdür, reboundlar da və oyunun digər parametrlərində yaxşı oynasalar da ümumi nəticədə NTD komandası məğlub oldu. İlk məğlubiyyətləri idi. Yəni
Onsuz da qarşıda hələ 23 tur var. 23 tur var. Yəni hər bir komanda şanslı. Redaktorumuz, redaktorumuz Tahir Mirzayev qeyd edir ki, yəni futbolda da Neftçi ilə Sabah daha çox müdafiəyə üstünlük verirlər. Müdafiədən oyun qurur. Sanki onlardan götürüblər. Bəli, bəli, o da yaxşı bənzətmədir. Yaxşı bənzətmə. Amma heç də bitməyib. Yəni müdafiə ənənəsi var o klublarda. Var, var. Bəli, razıyam. İndi Zirvə Astara komandası dəsində mən Şəhriyar müəllimdən tez-tez söhbət edirik. Salam göndəririk buradan Şəhriyar müəllimə, Zirvə Astaranın baş məşqçisi. O da əslində müdafiədən 2019-cu da mən izləmişdim. Müdafiədən oyunu quran bir komandaydı. Yaxşı müdafiə olan komanda. Lakin bugünkü onların oyunları baxırıq ki, yəni istər-istəməz rəqibə görə oyunun tempi dəyişir. Yəni sırf hər rəqibə görə də sən müdafiədən oyunu qura bilmərsən. İndi onların da 0 qələbəsi var. Demək olar ki, qələbə qazanmırlar, amma yenə də şanslar davam edir. Hələ 23 tur var qarşıda. Ümumiyyətlə bütün komandaların şansı var play-off-a düşmək, ilk dörtlüyə düşmək. Yəni çempionat davam edir, izləyək baxaq. Çox maraqlıdır. Azarkeşlər dəvət edir ödənişsiz şəkildə gəlib Azərbaycan basketbol liqasını Sərhədçi İdman mərkəzindən izləyə bilərlər. Canlı-canlı izləyə bilərlər. Bəli, hər kəs tam pulsuz şəkildə. Və ən maraqlı sual, daha əvvəl ölkəmiz haqqında məlumatı var idi. Yəni Azərbaycan haqqında nə fikirləşir? Bura gələndən sonra yəni çətin deyilmi onun üçün? Yəni boş vaxtlarında nə edir? Bu barədə. Do you know any information earlier about Azerbaijan? Did I know anything before? Yeah. Nothing. Yeah. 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 Məşğuliyyəti nədir? Bax, şəhər haqqında nə deyə bilər? Boş vaxtlarında nə edir? Yeah. Free time. What's your opinion? It's beautiful. I like it. Baku's, yeah, it's really nice. We've been to in the center area. It's a lot of malls, a lot of different places of food. Love tea over here. I've noticed that. But yeməklərimizi amma qeyd edirəm. Yeah, but it's I enjoy it. I think it's really nice. It's calming. Obviously, a lot of people aren't used to seeing a lot of Americans, so like they're more so welcoming, like they always want to speak to us, which is fine. It's just, yeah, I like it. İnsanlarımızın qonaqpərvərliyini qeyd elədi. Çox sağ olsun millətimiz, bəli. Gözəl cümlədir. Gözəl bir də mən Tarlan sual vermək istəyirəm qonağımıza. İnisiyyətdə çətini çəkmir ki. Məncə, yox, komandada onların menedjeri də, yəni ingilisində tam sərbəst danışa bilir, Cavid. Manager, team manager. Yeah. Yaxşı danışa bilir və komandada onlar have your language barrier in team or in when you walk in on the More so when we're walking around but with the team a lot of those guys since they're younger they know a lot of English and the coach is up and down but like he's learning we try to teach him a little bit Məşqləri hər. Çünki Amerikalıların bir balaca ingilis dilində tələffüzü fərqlidir. Sözləri biraz yeyirlər sanki. Yəni demək istəyir ki, hamı öyrənir. Bir də mənim sualımı da Ruslan versin tam şəkildə. Öz mövqeyində dünyanın bütün basketbol tarixinin ən güclü oyuncusu kimi görür. O mövqeyi məncə you position power forward. You power forward? Yeah. Ən güclü kimi görür həmin mövqeydə power forward. Who is all the best power forward in the world? All time. All time? Yeah. Oh man. What if he? İki oyuncu da deyə bilər. That's a tough one. Who's your idol? Who's your idol? My idol, I like Clyde Drexler. Yeah, he's my Drexler. Favorite all time player. Hansın ki, Jordan ona belə deyək də bir növ 22 idi Drexler, sonra Jordan 23 götürdü. Portland oynayırdan səhv etmə. Portland Houston'da çempion oldu. Houston'da çempion oldu. Ona mövqeyi maraqlıdır. Mənim ki, hansı oyuncu xoşdur? Power forward. All time. Who's the best in your position? In NBA, okay. Now or all time? Yeah, best. Okay. Best all time. Now. In the world. Qoy indi desin. Görə NBA'da nədir? Best power forward in the NBA now? Oh, man. I think... Carl Malone. Oh, you think? Carl Malone. Former legend. Yeah, but then you got to put Tim Duncan in there. Tim Duncan's a really good Tim Duncan. Power forward. Like, Charles Barkley. Yeah, so like, you got it's so many. Like, it's hard to really choose one. I don't know. I try to learn a little bit from all of those guys, so I wouldn't necessarily say I have a favorite, but. I'd say they're all Çox çətin seçməkdir ki, o qədər oyunçular var ki, that's why you, in NBA you have a Hall of Fame. Yeah, Hall of Fame, yeah. Ona görə onlarda yəni elə bir belə deyək də bütün şöhrətlər zalı adlı bir yer var hara ki o şərəfə nail olan bir neçə oyunçuları orada görürlər. Amma mənim fikrimcə bəlkə də fikirlər müxtəlifdir. Carl Malone baxmayaraq ki, iki dəfə onlar Chicago Bulls komandasına məğlub oldular, amma Carl Malone bütün
məncə dünyada tarix boyu da məncə Tim Duncan əlavə eləmək olar oynayan ən güclü 4 nömrə mövqeyi idi. Amma onun üzüyü olmadığına görə Amerikalılarda belə bir düşüncə tərzi var ki, hansı oyunçunun üzüyü yoxdursa, o çempion olmayıbsa, onu həmin o top listə daxil etmirlər, onluğa daxil etmirlər. Karl Malone məhz ona görə kənarda qalıb, o oyunçunu The Mailman, onu dəyərini bilmək lazım. Yadıma Clay Thompson, Devin Booker qarşıdırması düşdü ki, mən 4 üzüyüm. Bəli, bəli. Bax, bu səbəblərə görə Amerikada düşüncə fərqlidir. Bəlkə də indi onun üzüyü olsaydı. Bəs hansı basketbolçu ilə əlaqəsi varmı? Tanınmış basketbolçularla, yəni daha əvvəl tanış olduğu və yaxud əlaqəsi olan? Açığı bayaq studiyadan kənarda sual vermişdik. You say you're playing with cousin of Damian Lillard, and when you play? When I was at Southern Miss, my first year at Southern Miss, Blevins. Blevins, Kelvin Blevins. O kadar da meşhur oyuncu değil. Yani ama Portland Trail Blazers'da oynuyup, Damian Lillard'ın kohumudu, onunla bir yerde oynuyordu. Quentin, yani kolejde de. Dursan bir de bu sual diye, özü NBA oyunu izleyip mi hansı NBA oyunu? Canlı. Yani hansı olur istenilen NBA game için de izlemez. Quentin, you watching NBA matches live? Why? In the arena. I've seen a couple. Yeah, I've seen the Pelicans play the Warriors. Was it 2015? Playoffs game? It was just regular season. Regular season. And I've seen. Muntazam Championship. 2020'de ha, Muntazam Championship'ı Pelican. The Lakers played. Lakers'ın oyununa bakıyorsam. Pelicans, yeah. I didn't get to see LeBron play. That was my whole reason for going. LeBron sevdiği oyuncuydu. Ona göre mutlaka onun oyunlarına imkan tapılsa gelip bakırdı. Your favorite player is LeBron James. Yeah. What do you think about LA Lakers situation? Oh, man. In the key Lakers I think they're still trying to figure it out. It's a whole new team. So they're all trying to find their chemistry. It's just like when LeBron went to Miami for the first season. Like everyone was expecting them to win, but they have to find that chemistry first. Like yeni komanda da deyir, hamı öyrəşib ki, LeBron ilə həmişə udur, amma bu razılaşaq ki, komanda yenidir, onların bir-birinə isinişməyi hələ ki, öyrəşməyi bir müddət çəkəcək. Hər il heyət dəyişir Lakers. Hər il heyət dəyişir, yəni baxmayaraq ki, axırıncı oyun qalib gəldilər, amma problemlər çoxdur. Elə NBA ilə davam eləyəcəyik, amma əvvəlcə gəlin fasiləyə ayrılaq, sonra qayıdaq, söhbətimizi davam etdirək. Bəli, fasilə bitdi. Verilişimiz davam eləyir qaldığı yerdən. Artıq biz NBA-dən danışmalıyıq. Çünki Azərbaycan çempionatından bir xeyli danışdıq. Və NBA-də artıq 4-cü həftə geridə qaldı və fantastik oyunlar oldu. Məsələn, xüsusilə Joel Embiid-in performansı haqqında danışmağa dəyər ki, Philadelphia 76ers-ın əsas oyuncusu 59 xal topladı və onlar Utah-ya qalib gəldilər. Utah-da bu mövsüm asan-asan məğlub olmur. Yəni, çox yaxşı mövsüm keçirirlər. Bundan əlavə, New York-Oklahoma oyununda bir üçlü şovsu var idi və maraqlı bir hesab qeyd alındı. 120, yox, üzr istəyirəm. Yəni, böyük hesablı bir oyun oldu. Ya, sanki All-Star Game idi sanki. Bəli, bəli. Həddindən artıq böyük hesab qeyd alındı həmin görüşdə. Üçlü yağışı var idi. 145-135 hesabı ilə Oklahoma New York Knicks-ə qalib gəldi. Həmin maçda Shai Gilgeous-Alexander, bəli, 37 xal, 5 rebound, 7 asistlə yada qaldı. New York Knicks-dən isə Cameron Reddish, 26 xal, 3 rebound, 2 asistlə fərqləndi və Julius Randle, 25 xal, 10 rebound, 3 asistlə komandasına kömək etdi, amma yekunda Oklahoma qələbə qazandı. Bax, bu oyunlar haqqında sizdən fikir alın, sonra keçəcəyik sujetə. Bəli, ilk öncə mən Philadelphia komandası haqqında danışmaq istəyərəm. Embiid 1973-cü ildən bəri ilk belə bir oyuncu oldu dünya basketbol tarixində. 1973-cü ildən bəri blokların statistikası tutulandan bəri 55 xal üzəri və 5 blok üzəri statistikayla oynayan ilk basketbolçu oldu dünya tarixində. Və maraqlısı ondan ibarətdir ki, Embiid həmin görüşü quattro double performansla, quattro double 4 kateqoriyada 10 xalı keçdi. Quadruple double performansla az qala yekunlaşdıra bilərdi. Hansı ki, biz bunu həmişə Hakim Olajuwon'dan görürdük, David Robinson'dan, Admiral'dan görürdük. David Robinson. Deməli, xalı 59 xal, 11 rebound, 8 assist, 7 blok. 7 blok. Yəni, bu çox böyük bir statistika tərlən. Yəni, özə sonuncu periodda atdı 26 xal, 5 blok. Sonuncu periodda 26 xal, 5 blok atmaq, yəni hər oyuncu nəsib olmur. Görünür, Embiid
oyundan sonra verilən mətbuat konferansından oynadığı oyun üstə düşmədi. Mətbuat konferansında bir açıqlama verdi ki, qolumu qaldırdıqda belə çətinlik çəkirəm, ağrıyıram, yəni sağ qolumda elə gün olur ki, ümumiyyətlə qaldıra bilmirəm qolumu. Amma bu problem bir qədər düşündürdü həm komandanın baş məşqçi Doc Rivers, həm jurnalistləri, həm ümumiyyətlə Philadelphia 76ers rəhbərliyini. Biz inanırıq ki, Embiid ötən mövsüm ona MVP olmalıydı çempionatda, lakin MVP Doncic, özür istəyirəm, Embiid yox, məhz Nikola Jokic yenidən arxa-arxa iki dəfə MVP seçildi. Amma indi bu mövsümdə Embiid elə MVP performansında oynanır. Düzdür, bir-iki oyun oldu ki, yaxşı oyunu maaş etdirməyib, müdafiə eləməyib. Yəni, oyuna bir soyuq yanaşır, amma son oyun əsl dominantlıq gördük biz Joel Embiid'dən. Həqiqətən də möhtəşəm oynadı. Elə son anlardan bir sücretimiz var, gəlin onları izləyək, sonra qayıdaq yenə NBA-dən söhbətimizi davam etdirək. Milli Basketbol Assosiasiyasında müntəzəm çempionatın oyunları davam edir. Günün maraqla gözlənilən qarşılaşmalarından birində Philadelphia 76ers Çək konferansının lideri Utah Jazz-ı qəbul edir. İlk hissə Salt Lake City-lilərin üstünlüyü şəraitində keçir. Fasilədən sonra təşəbbüsü ələ alan Pensilvaniyalılar vəziyyəti xeyrinə dəyişə biliblər. Xüsusən də komandanın lideri Joel Embiid'in məhsuldar oyunu Philadelphia-lıların işinə yarayıb. Kamerunlu mərkəz oyuncusu 59 xal, 11 rebound və 8 məhsuldar ötürməklə mövsümün rekorduna imza atıb. Philadelphia Utah 105-98. Embiid kimi Cleveland Cavaliers'ın oyun qurucusu Darius Garland da gecəyə rəng qatıb. Amma Minnesota Timberwolves'la oyunda onun topladığı 51 xal Ohio'ların işinə yaramayıb. Xüsusən də qarşılaşmanın 4-cü bölümündə 27 xal toplayan 22 yaşlı basketbolçu hesabda geridə olan komandasının məğlubiyyətdən qaçması üçün əlindən gələni etdi. Amma son 12 dəqiqəli hissədə Cavaliers'ın topladığı 40 xal nəticə verməyib. Cleveland, Minnesota 124-129. Günün ən məhsuldar oyunu New York'un məşhur Madison Square Garden arenasında keçirilib. New York Knicks ilə Oklahoma City arasındakı oyunda komandalar birgə 27 dəqiqə üçlükdən yararlanıb. Oyun isə Oklahoma City-nin 145-135 hesablı qələbəsi ilə başa çatıb. Bəli, NBA-də həyəcan tam sürətlə davam edir. İstərdim qonağımızdan da soruşaq son oyunlarla bağlı. Yəni Joel Embiid'in bax bu 59 xal haqqında nə düşünür? Həmçinin Darius Garland haqqında da danışa bilər. Jamorant haqqında fikir bildirə bilər ki, o da parlamaqda da hal-hazırda. Yəni hal-hazırda bu mövsüm parlayan NBA ulduzlarından kimləri qeyd edə bilər və son performanslar haqqında nə bildirə bilər? Quentin, we so often that teams have two or three stars that for example, Joel Embiid played with Harden. And in the last game, Joel take 59 points without Harden. What do you think? Why it's why he can't shoot when he played this season with Harden too? I feel like because he in his mind, if I was him, I think because he has to pick up more slack when one of your superstars aren't playing, so you have to play even harder than what you already do. So with him knowing that, I feel like with him being in the NBA, it's a comfort for him. So he knows, like, and his teammates know as well, like, since Harden isn't playing, we have to feed him more, give him the ball more, and he's comfortable because he knows his teammates are depending on him to help them win this game because one of their superstars aren't playing. So I feel like in a situation like that, you have to demək istəyir ki, yəni mən bunu belə görürəm ki, o düşünür ki, Harden oynamır və bu dəfə super ulduz odu və bu onun da yerini oynamalıdır. Sanki deyir, iki nəfərin yerini oynuyurdu. Yəni, daha məsuliyyətli oynadı. Bundan irəli gəlir ki, bu qədər xal atdı və komandasına qalibiyyət gətirdi. Bəs digər ulduzlardan kimləri qeyd edə bilər ki, hansı ki, diqqət cəlb edir, bəli. You watching NBA now? A little bit. A little bit. Yani az baktığın için. Time zone. Okay. Darius Garland hakkında ne diyebilir? Yani daha evvel izleyeyim. Yani. You watching Darius Garland? I seen the other night he played really well in the comeback. They didn't win, but they were. It was close. It was. I seen he had a really good game. I like his game. I like how he plays. He's an aggressive guard, and he just goes with the flow of the game. He just plays like throughout his teammates, and I think they kind of flow off of him. He can shoot, he can get to the basket, he's a great passer. Baxmayaraq ki, onlar məğlub oldular, amma onun çox
agresif hücumçudur. Yani belə deyək, oyunu izləyirəm. Real təhlükədə oyunu izləyirəm. Onun oyunu dəstəkləyir əslində çox xoşu gəlir. Amma belə deyək də, hamısında ulduzlar həll eləmir. Əzizlərim, bu komanda oyunudur. Yani, komanda oyunu, bəli. Bəli, bu komanda oyunudur. Necə ki, dedi komanda Lakers'dir mi? Dedi, dedi Lakers'dir və LeBron James'dir. Və Cleveland rəhbərini təbrik etməyə dəyər ki, onlar məhz Darius Garland'ı seçdilər. Onların Colin Sexton və Darius Garland arasında qalmışdılar, amma onlar düzgün qərarla Darius Garland'ı seçdilər və Colin Sexton Utah Jazz'a getdi və Utah Jazz'ın özü də bu dəqiqə yaxşı oyun nümayiş etdir. Asan məğlub olunmur. Hər verişdə deyirik onları biz aşağı pilədə görməyə inanırdıq bu mövsüm, amma onlar da Wembanyama soruşmaq olar. Do you watching Wembanyama, French player? You saw his? Oh, Victor. Victor. Yeah, yeah, he's big boy. Yeah, he's big boy. He's different. I think LeBron said in an interview he's an alien. I like his game. I'm interested to see like what he does in the NBA because he's already so fluent now. And he's only going to get better. I'm excited to see what he does. Baxmışam oyunlarda LeBron deyib çoxu bu yerdən deyir, yani bu yat planetlidir. Yani inanılmaz oynayır. Doğrudan da o boyda boy sahibi olasan ama sanki 1.90'lıq oyuncu kimi profesyonel. Yani dribbling, shoot, dribbling, her şey var. Assist, block, her şey var. Her bir şey var bu. Sana Boston Celtics Şark Konferansında liderliği yükseliyor. Bu vardı ne diyebilirsin? Boston Celtics komandasında Atlantanın yüksəlişinin səbəblərinə. İlk öncə Boston Celtics haqqında danışım. Boston Celtics'in əsas yüksəliş səbəblərindən biri düzdür, komandada bir qədər problemlə başladı mövsüm. Ime Udoka qovuldu. Gördünüz ki, Ime Udoka Brooklyn Nets-ə də iş tapa bilmədi. O problemlə, o həm zorakılıq məsələlərinə görə NBA-dən uzaqlaşdırdılar məşqçisi. Hələ ki heç bir yerdə iş tapa bilmir. Ime Udoka'nın taleyi necə olacaq, onu heç kim bilmir. Yəni məşqçi qalıb bax belə bir azacaqlı vəziyyətdə. Boston Celtics-i yüksəldən səbəblərdən biri məncə ilk növbədə Jason Tatum'un sezonu əla başlamasıdır. Jason Tatum yəni mövsümə heç də yaxşı başlamırdı hər il. Yəni mövsümün ikinci yarısından, üçüncü yarısından sonra artıq yaxşı oyun nümayiş etdirməyə başladı. Lakin Boston Celtics'in Jaylen Brown, Jason Tatum və Malcolm Brogdon'un komandaya qatılması əlavə güc gətirdi və Boston Celtics hal-hazırda həm hücumda, həm müdafiədə o qədər də deməzdim yaxşıdır, amma hücumda çox xal buraxan komandadır, amma hücumda inanılmaz oyun nümayiş etdirir. Mən inanıram ki, Boston Celtics komandası yenə də ki, bookmaker kontrolarda belə verib ki, favoritdir, çempionluğa bir növbəli namizədlərdən, favoritlərdən biridir. Hətta orada Robert Williams 3 yoxdur. Robert Williams gəldikdən sonra müdafiə daha da yaxşı olacaq. Atlantanın yüksək səbəblərindən başda səbəbsə komanda Dejounte Murray'in qatılmağı oldu. Murray həqiqətən də yaxşı oyunçudur. Demək olar ki, hər oyunu triple-double-a yaxın göstəricə tamamlayır. 10 xal, 19 xal, 15 xal. Yəni 8 asist, 9 rebound bunun statistik ortalamasıdır. Yəni yaxşı oyunçudur. Hətta belə bir fikir formalaşıb ki, Trey Young meydanda olmadığı dəqiqələrdə Atlanta komandası daha effektiv, daha yaxşı oynayır. Nəinki Trey Young meydançada olduğu dəqiqələrdə. Milwaukee-də udan nadir komandalardan. 2 dəfə Milwaukee Bucks komandasını bu mövsüm artıq məğlub edib Atlanta. Amma sənə Milwaukee bir oyun az oynayır. Təllan. Yəni bir oyun az oynayır. Ona görə hal-hazırda Boston hələ ki birincidir. Müvəqqəti olaraq. Boston Celtics 11 qələbəsi var, 3 məğlubiyyəti. 14 oyunu var. 14 oyunu var. 11 qələbə, 3 məğlubiyyət Bostondadır. 10 qələbə, 3 məğlubiyyət Milwaukee-dədir. Amma Milwaukee bir oyun az oynayır. Az oynayır. 13 oyunu. Bəli, bir oyun az oynayır Milwaukee. Yəni Milwaukee komandasını mən xüsusi bir qısa danışmaq istəyirəm Milwaukee komandası haqqında. Milwaukee komandası mən deyərdim ki, Mike Budenholzer'in işi göz qabağındadır. Bu dəqiqə hal-hazırda NBA-də çempionluğa ən hazır Yanis komandalardan biridir. İndi mən komandanın mövqeyini izah eləmək istəyirəm tamaşaçılarımıza ki, yəni oyunçuların düzlüşünü. Bax, komanda da müdafiədən oyunu quran komandadır. Müdafiəsi çox güclüdür. Öndə Jrue Holiday və Javon Carter var. İki nəfər, yəni onlar ikisi də pitbull kimi oyunçulardılar. Jrue Holiday çempion olmuş şəxsidir. Bəli, pitbull kimi oyunçulardılar. Yəni istənilən oyunçunu müdafiə edə bilirlər. Fiziki cəhətdən çox güclüdürlər. Onların arxasında Yanis Antetokounmpo belə biraz belə bu necə deyim, Lord ilə desək patrul kimi həmin ərazidə gəzir. Yəni açıq müdafiəçidir. Yəni istənilən oyunçunu istənilən yerdə blok qoya bilər. Konkret mövqeyi yoxdur. Həm üstü xəttin qarşısında oynaya bilər, şovapa gələ bilər, arxaya çəkilə bilər. Brook Lopez var.
Brook Lopez'in bizim həmkarlarımız Türkiye'de bir programı mən izledim. Orada Kaan Kural yaxşı ifadə etdi. Brook Lopez, bəli, qardaş Brook Lopez, Robin Lopez, əkiz qardaşlardılar. Stanford Kollecinin məzunudular. Brook Lopez, bir şey deyim ki, Brook Lopez bu dəqiqə inanılmaz şəkildə oyun oynayır. Nəyə görə? Onun cərrahını təbrik etməyə dəyər. Həmin Kaan Kural yaxşı ifadə etdi ki, bel əməliyyatından qayıdan hər bir oyunçu bu cürə performans göstərə bilməz. Onun belindən əməliyyat olundu və indi demək olar ki, ən yaxşı blok statistikalarından biri məhz Brook Lopez'dir. Müdafiədə önə çıxıb, hansı ki, tip point qardın qarşısına çıxıb, arxaya qayıda bilən oyuncudur. Bunu da hər adam bacarmır. Yanis də ki, dediyim kimi, patrol işini tamamlayır Milwaukee Bucks komandasında. Hər yerə çatır, hər yerə yetişir. Və komandanda şütörləri Grayson Allen yaxşı vəziyyətlərdir, yaxşı şut atır. Ümumiyyətlə, komanda, mən inanıram ki, Milwaukee Bucks erkən olsa da bu illəri Chris Middleton yoxdur hələ komandada. Chris Middleton, Chris Cash Middleton. Ləqəbi budur bu oyuncunun. Yəni böyük oyuncudur. Həqiqətən yaxşı oyuncudur. O klas dəqiqələrdə, kritik dəqiqələrdə ona görə o Cash ləqəbini alıb məhz. İstənilən komandaya qarşı çempionluqda da çox böyük önəmi oldu. İndi o komandaya qoşulandan sonra Jrue Holiday, Chris Middleton, Brook Lopez, Yannis və o 5-ci oyuncu kim olacaq? Bobby Portis ola bilər. Grayson Allen ola bilər, hansı ki oynayır, dəyişirlər onlar rotasiyada. Budenholzer yaxşı dəyişdirə bilir onları. Və komanda mövsümə bəlkə də Ruslanla qeyd elədiyi kimi bir oyun az keçirib, amma çox iddialı başlayıb mövsüm. Məncə konferans finallarında görə bilərik biz. Bəli, bugün səhər saatlarında da maraqlı oyunlar olur. Gəlin həmin oyunlarla bağlı süjetə baxaq, sonra qayıdaq studiyamıza. Milli Basketbol Asosiasiyasında müntəzəm çempionatın oyunları davam edir. Ötən mövsümün finalçısı Boston Celtics Oklahoma City Thunder'ı qəbul edib. Gərgin mübarizə şəraitində keçən oyunun sonuna yaxın fəallaşan Boston 126-122 hesabı ilə qalib gəlib. Beləliklə Celtics ardıcıl 7-ci oyunda qələbə qazanaraq Şərq konferansının liderliyinə yüksəlib. Buna həm də Milwaukee Bucks'ın Atlanta Hawks'a 106-121 hesablı məğlubiyyəti səbəb olub. Yannis Adetokumbo'nun 27 xal topladığı görüşün ilk hissəsində Wisconsin klubu nəzarəti əldən verib. Fasilədən sonra Bucks təşəbbüsə yiyələnməyə çalışsa da fərqi azalda bilməyib. Beləliklə Milwaukee bu mövsüm 3-cü dəfə uduzub. Mövsümə yaxşı başlayan Phoenix Suns isə son görüşlərdə azarkeşlərini məyus edir. Bu dəfə Miami Heat qarşısında aciz qalan Arizonalılar son 4 oyunda 3-cü dəfə məğlub olublar. İlk hissədə azarkeşlər bərabər səviyyəli oyun izləyiblər. Gərgin mübarizənin yekununda meydan sahibləri əzimkar qələbəyə seviniblər. Miami Phoenix 113-112. Bəli, süjeti seyr etdik. İstərdim Qərb konferansı ilə davam edək. Sənan ətraflı danışdı Şərq konferansındakı vəziyyət barəsində və Ruslan sənin də fikirlərini öyrənək Qərb konferansı ilə bağlı. Portland'dı, Denver'dı, Utah'dı, Memphis'dı və Phoenix'dı. Bunları ilk 5-likdə görürük. Komandalar çox yaxın oynayır Qərb konferansında Denver Nuggets ümumiyyətlə. Belə deyək də, elə bir biraz bəxtləri gətirəmişəm, mən elə fikirləşirəm. Çünki bunların nəzdində ən güclü Utah'ını görürəm, Markkanen. Niyəsə həmişə Denver'in bəxti gətirir. Sanki son, o bizim çempionatda da o problemlər var, son, axırıncı o klaç momentlərdə elə bir daha ürəklidirlər. Və oyunu sonda, bilmirəm, indi məqla bizim məşqçinin, belə deyək də, məşqçidən irəli gəlir bu uğurlar. Amma Denver nə qədisi mən qeyd eləmək istəyirəm, çox yaxşı oynayırlar. Yox heç. Yəni, yox üçün ümumiyyətlə MVP-yə namizətdir, inanılmaz oyuncudur. Bəli, Portland və Denver yüksəlişdədirsə, Golden State-də bir qeyri-sabitlik var. Golden State-də biz bilirik ki, ulduzlar toplusudur. Yəni, Golden State haqqında fikirləri nədir? Quinton Campbell'ın nə deyə bilər? Steph Curry haqqında fikir bildirə bilər, yəni digər oyuncular haqqında. Jordan Poole. Yulon Azari. What do you think about going to see Curry and the game? You know, starting to learning out. Yeah, a little bit, a little bit. He get the sagwasa, don't you? No, I think they're going to be a tough team to beat as always. They can shoot. They can. I mean, it's just hard to guard them when they spread the floor like that. Teamwork. Yeah, and Curry has been playing crazy the last couple games. Poole, just I have no idea. He's hit a switch this season, and he's just been. But look, after 15 games, they're on the 11th position. Yeah, I mean, it's still beginning. It's still early. I mean, they're not like obviously they're not my favorite team, but I mean, it's still early. You can never
count the Warriors. I don't care how bad they start. Like, it's all, they finish differently every time. So you can never count them out. They're always going to. Yeah, pis başlasalar da sonda farklı kurtarırlar yani çempionatı. Hazırki vəziyyət aldadıcıdır. Aldadıcıdır, hədir. Buna çox inanmaq lazım deyil. Mənim də sevdiyim deyir, həm sevdiyim komandalardan biridir. Mən inanıram ki, bu yani göstəricidir. Bəli, bu hələ ki göstəricidir. Amma mən Quentin Campbell'dan biraz fərqli düşünürəm. Məncə, bəli, Golden State Yaz komandasının axırıncı elə bəlkə də gördüyü çempionluq həmin çempionluqdur. Bax, bu növbəti il bunların finala çıxması bir qədər çətin görünür. Yəni məncə Curry işini tamamladı Golden State-də. Curry necə Curry tamamladı? Yəni Curry yenə də yaxşı oynayır. Curry yenə də oynayacaq. Yəni, bir il sonra da, 2 il sonra da, 3 il sonra da Curry yaxşı oynayacaq. Həqiqətən də Steph Curry tarixin ən güclü şütörlərindən biridir. Lakin keçən ötən proqramlarımızda Clay Thompson haqqında mən dedim. Yəni o məsələ Green'in Jordan Poole-la olan məsələsi. Yəni ora biraz müəmmalıdır. Jordan Poole axırıncı oyunda 36 xal atdı. 36 points last game. Jordan Poole atdı bu xalları, amma məncə indi komandada oyunçuların yaşları da gedir. Yaşın özü böyükdür. LeBron James götürür. Həmişəki kimi mübarizə apara bilmir. Ruslan qeyd elədi Denver komandası haqqında. Denver Qərb konfransında mən sizi inandırım ki, bəlkə də çox insan onları necə deyim, inanmır, şansları azdır, amma Denver komandası ən ideal heyətə malikdir Qərb konfransında. Clippers mən deyirdim, amma Leonard'ın, Kawhi Leonard tarixin ən güclü oyunçularındandır bəlkə də. Hall of Fame-də olacaq böyük ehtimalla. Amma Kawhi Leonard'ın oyuna qayıda bilməməsi görünür ki, onun dizində ciddi problemlər var. Hələ də qayıtmır. Belə San Antonio da parladı da. San Antonio da parladı. Bəli, ən böyük bəlkə də tarixin ən böyük necə deyirlər, inkişaf edən basketbolçusudur. Kawhi Leonard liqaya girəndə şutu yox idi bu adamın. Nəinki orta məsafə, ümumiyyətlə atış, sərbəst atışda belə çətin çəkirdi, amma San Antonio Spurs-un məşhur atış məşqçisi var, Chip England. Mükəmməl şut məşqçisidir, yəni shooting coach Chip England. Bütün Amerikada shooting coach. Amerikada məşhur insandır. O onu formalaşdırdı, amma Kawhi Leonard oradan ayrıldı, Toronto'ya getdi. Sonrakı məsələləri hamı yaxşı bilir, nələr baş verdi NBA-də. İndi Golden State komandasının şansı, yəni mən bu şəxsi fikrimdir mənim. Mən yəni inanmıram ki, o komanda bu ildə yəni çempion ola bilsin. Ona görə ki, ötən mövsümün ən böyük favoriti qeyd etdiyim ki, Milwaukee Bucks komandası, lakin onlarda Chris Middleton zədə səbəbindən qayıtmadığına görə onlar playofflarda uduzdular Boston Celtics komandası. Hətta seriyada hesabda irəlidə idilər də, 3-2 hesabda irəlidə idilər, lakin sonradan bu məsələlər oldu və Denver Nuggets komandasına bir mötərizə açıb Denver Nuggets komandasının Nikola Jokic başda olmaqla Jamal Murray də Ruslan zədədən qayıdıb izlədiyi oyunu, axırıncı oyunu da. Bu oyunçu zədədən qayıdıb, əgər öz performansını yaxşılaşdıra bilsə, məncə bu oyunçu bu komanda ümumiyyətlə irəli gedə biləcək və Jokic serb basketbolçu, yəni serblərin ümumiyyətlə Avropa basketbolu, Amerikalılar atletik oyuna dayalı oyun oynayırlar, amma Avropalıların ağılla oyunu ağılla idarə eləmələri, Doncic'in adını çəkmək olar. Bu dəqiqə hal-hazırda NBA-də post-up-dan ən çox xal qazanan basketbolçudur Luka Doncic. Yox üçün asistləri, ötürmələri, yəni bu ulduzlar haqqında hər bir iş danışırıq. Mən istərdim, bax, yayda, draftda seçilən oyunçulardan da bir danışaq. Paolo Banchero birinci seçilmişdi. Bax, onların ilk mövsümləri necə gedir? Yəni, Quinton özü də əgər izləyirsə, əgər, bəli. Quinton, do you watch Paolo Banchero, the guys who... Who's chosen in draft last summer? The new guys, the rookies. Yeah, a little bit. Pablo, I feel like he's still adjusting. He's getting better every game from what I've seen. Oyundan oyuna Pablo Banchero daha yaxşı oynayır. Like a lot of those guys, I feel like they're just now really adjusting to the game. Maybe mid-season, I feel like it'll be more to talk about them. So right now, it's just they're really trying to adjust with their team. Biraz tezdir. Sezonun daha ortasında artık onlar hakkında fikir söylemeye daha ama bir oyuncu var ki, onun hakkında fikir söylemeye nesil məqamıdır, yeridir. Benedict Maturin. Yani inanılmaz oyuncudur. Həqiqətən də belə açıqlama vermişdi, gülməli açıqlama verib bir qədər. Mövsüm başında mən deyir, LeBron James'dən də yaxşı oyunçu olacağım, mesela böyle bir şey. LeBron James kadar en azından oynayacağım. Benedict Maturin bu sözü deyibdi. Indiana Pacers komandasının gənc oyuncusu ve bir şey mən, bir fakt daha doğrusu. He can better than LeBron James. He wanna bet. Benedict Maturin. He will be better Victor than LeBron. Benedict Maturin. Yes. Wow. He say. Benedict Maturin deyib ve deyib ki, yani mən bir şey bu oyuncuda mənim xoşuma gəldi ki, Tərlan, ona bir epizodda blok qoydular müdafiədə. Yani çox inanılmaz blok vurdular onun hücuma çıxarkən, yani
pis blok qoydular. Yəni belə çobuz şəklə desək basketbol terminlər. Lakin o blokdan sonra həmin oyunda klas atışı atdı. Yəni bu böyük özgüvəndə oyunçuda. Sınmadı. Maçdan düşmədi. Yəni bu oyunçu hər oyunda Indiana Pacers-ın bəli, Indiana Pacers-ın ən belə bu dəqiqə hal-hazırda Tyrese Haliburton-dan bərabər birgə oyunda aparan basketbolçudur. 9-cu yerdə gedir Indiana. Əgər bundan sonra 3 oyunda da qalib gəlsələr, qalibiyyətləri olacaq 9 və mən deyim ki, ilk 6-lığa və 5-liyə düşürlər. Hələ əslində oynamaq istəmir. Cəmi 12 oyunları var. Və Shaedon Sharp-ın adını çəkmək istəyirəm. Portland komandasının gənc oyunçu Shaedon Sharp əslində draftın ilk pillələrində, hətta Banquero-dan da əvvəl seçiləcəyi gözlənilirdi. Lakin onun mental və psixoloji problemləri, biz bilirik ki, Amerikalı oyunculara bu bir qədər xas olan cəhətlərdir. Mental problemlər onlara bir qədər üstünlük təşkil edir Avropalılara nisbətdə. Və bu problem Shaedon Sharp, yəni bu səbəbə görə draftın ortalarında seçildi. Və bir də mənim ən bəyəndiyim oyunculardan biri Detroit Pistons komandasının 23 nömrəli oyuncusu Jaden Ivey-dir. Yəni Jaden Ivey həqiqətən də yaxşı oyun nümayiş etdirir və mən izləyirəm oyunçunu. Mənə Derrick Rose-un ilk vaxtlarını xatırladır. Öz partlayıcılığı ilə, öz belə azlığı ilə, bəli. Yəni həqiqətən də yaxşı Ja Morant da demək olar ona. İkinci bəlkə də Ja Morantdır o, amma Quinton demiş, gözləmək lazımdır, sezon təzə başlayır. Vaxtımız çox azdır, Avroliqadan da nəsə bildirək, 7 tur arxada qaldı. Yəni, nə deyə bilərsən Avroliqanın son oyunları barəsində? Avroliqa son oyunlarda yenə də mən azarkeşi olduğum Partizan komandasının oyunu izlədim. Fənər hələ də liderdir amma. Fənər liderdir, bəli. Sonuncu oyunda Fənər yenə qalib gəlir. Partizan oyunu tam şəkildə izlədim Olympiakosla. Komanda da yorğunluq öz sözünü dedi. Olympiakos da pis getmir ikinci oyunu. Bəli, 60-54 üçüncü periodun sonuna yaxın 60-54 hesabı ilə Olympiakos məğlub edirdi Partizanı. Oyunun sonu hansı hesabla qutardı? 87-58. Dördüncü periodda cəmi 4 xal atdı Partizan. Bu da bir qədər utandırıcı məqamdır. Yəni, Obradoviçi qınamaq olmaz. Komanda niyyəti zəifdir. Zədəli oyuncular çoxdur. Hətta bizim dostumuz var Serbiyada. Nikola Mitic bizi dəvət eləyib. Ruslanla bizi Partizanla izləməyə. Zvezdan olan oyunu var. Dekabr 8-də. Bəli. Dəvət edib, bizi salam göndərib bizə, bizim dostumuzu Serbiyada yaşayır. Biz də elə Firdə vasitəsində dedi, sizin proqramı izləyəcəm, mən biz ona salam göndəriyim. İndi bizim seyir başa düşməsə də, bəli. Ümumiyyətlə, oyunlara gedib baxmaq lazım. Bəli, Azərbaycan Avroliqanı, yəni mümkün izləmək də, yəni vaxt uyğun gəlir. Mən soruşdum, Tərlan, soruşdum, onun Avroliqanı o qədər də yox. Yəni, vaxt problemi var. Euroleague is not interesting for you. Euroleague? Yeah, I like Euroleague. Az izləyir. Again, like it's kind of like the NBA. I haven't really got a chance to lock into it how I've wanted to. But no, I think it's interesting. Those guys, it's hard. I've heard it's hard to score in that league. I like watching Mike James. He's Mike a really James. Good player. Yeah, like those guys are they're good. I like to watch those guys because they actually compete. Like your best friend is KD. Yours? Mike James. Yəni o hissədə deyir ki, mən də baxıram, tanıdığı oyunçuları qeyd elədi, onlara baxır və ümumiyyətlə xəbəri var, yəni Evroliqaya baxır. Amma ən böyük problem, Dərlan, baxmamağın səbəbi məncə bizim inşallah ki, gələcək illərdə Evroliqa ən azından alınacaq, bizim kanallarda da NBA ən azından alacaq, playofflar heç olmasa alınacaq. Yəni o oyunçu Amerikada gəldiyi vətənində televizyonu çevirib rahatlıqla hansısa oyuna baxa bilir, bu reallıqdır, inşallah bizə də bu problemlər aradan qaldırılacaq. Lakin bizdə hansısa linklə oyuna baxmaq bir qədər problem yaşanır, donmalar olur, sürət gecikir, oyun başqa cürə izlənilir və bu problemlərə görə yəqin ki, onlar belə çətinlik çəkirlər. Amma məncə, inşallah, bu da problemlər də düzələcək. Avroliqada çox maraqlı oyunlar gedir, izləməyə dəyər və baxmağa dəyər. Ümumiyyətlə, basketbola izləməyə dəyər. O gün mən balaca oğlumla apardım, 3 yaşı var. Çox sağ olun, sinkləri saxlasın. Olmayanlar qismət. Deməli, oyuna baxır. Və oyundan sonra gəldi evə, adətən YouTube-da multifilm qoyuram, yəni cizgi filmi. Belə istəyirdim, dedi, dədə, qoy basketbola baxaq. Yo, Ruslan gətir, ailəsindən biri də baxdı axırıncı oyunu, fantastik nəticə, yəni mən inanmazdım ki, bu baxmayaraq ki, 3 yaşı var, uşaqda dəhşət maraq yaradır. Və mən həmişə deyirəm, Ruslan sözünə qoyur, hər dəfə verişimizə deyirəm, mən həmişə bunu qeyd edirəm, valideynlər, yəni məcbur şəkildə arıqlamaq, uzanmaq və yaxud da belə bir məsələlər basketbolda əsas olmamalıdır. Əsas valideyn televiziya kanalını çevirəndə basketbol görsə və uşağa maraq həmin o televiziya zamanında maraq yarana bilər. Yoxsa yəni başqa cürə maraqla yaratmaq olmaz. Bir də basketbol sahələri hər verilişdə deyirik. Bəli. Xahiş edirik basketbol sahələri şəhərdə çoxalsın. Bəli. Və arenalara gəlsinlər azarkeşlər. Hava soyuqdur, zallara da gedə bilər, zalların da sayı artsın. İmkanlar çoxalsın ki, insanlarımız basketbol oynamağa yeri
belə deyək de, çox axtarmasınlar. Bilsinlər həm sağlamlıqdır, həm də daima formada olmalı, əla bir vasitədir. Thanks for joining us, Quinton. Thanks for having me. It was, I think, great program. Və Ruslan, sənə sizə də çox sağ ol, biz sənə təşəkkür edirik. Sağ olun. Və bu həftəlik bu qədər əziz basketbol sevərlər. Növbəti həftədə yenidən görüşmək və eşitmək ümidi ilə sağ olun, salamat qalın və idmanla məşğul olun.